Ermənistanda istifa dalğası da devam edir. Bu dəfə Xarici İşlər Nazirinin müavini Qaqi Qalacan istifa verib. Bunu ülkənin Xarici İşlər Nazirliyinin mətbuat katibi olan Anna Naqdalyan bildirib. Onun sözlərinə görə Qalacan mayın 27-sində istifa ərizəsini yazıb. Bu açıqlamadan az sonra Anna Naqdalyan özünün də tutduğu vəzifədən istifa verdiyini bildirib. Qeyd edək ki, mayın 27-sində Ermənistanın Xarici İşlər Naziri səlahiyyətlərini icra edən Ara Ayvazyan da istifa verib.